İçeri şehir açık sema altında bir müzeydi. It's one of the ancient minarets in old Baku. Şirvanşahlar Sarayı müze kompleksi evez olunmazdı. Mimarın adı məlum deyil. Güman ki yerli sənətkarlardandır. Teatr müzeyi haqqında söhbət açmaq istərdik. Bakıda Kənd Təsərrüfatı Muzeyi var. Sən Kənd Təsərrüfat Muzeyini görməmişdin? Muzeylərimizi ziyarət edərkən hərdən sirdaşı da xatırlayın.